Biz kime müraciət edəyək, şikayet edəyək, kim baksın bizim şikayetimizə? Mən artık dərəcədə xahiş edirəm, mənə bir məmur köməkliyi eləsin. Bu məmurlarımız haradadır, bu deputatlarımız haradadır, bu nazirlərimiz haradadır, niyə bizim haqlarımızı, hüquqlarımızı qorumurlar? Kanalımıza müraciət edən Fətəli Qurbanov ona veriləcək sosial müavinatın 6 aydır verilmədiyindən şikayetlidir. Vətəndaşın sözlərinə görə şikayeti ilə bağlı müraciətlərinə isə baxan yoxdur. Közgünüyəm, ikinci qrup əlirəm, ailə üzvü 5 nəfərdən ibarətdir. 3 az yaşlı evladım var, endokrinoloji xəstəm var. Deməli, mən 6 aydır mənim sosial müavinətimi Bərdə DSNF-si və Sosial Müdafiə Nazirliyi tərəfindən kəsilib. Mənə 6 aydır Sahil Babayev Bərdə DSNF-sinin müdiri Vidadi Kərimov zülüm edir, şəxsi qərəzlik edir və onlardan şikayət etdiyimə görə deməli bir şəhər evladına bu ölkədə heç bir məmur deməli köməkliyi etmir. Bütün sənədlərimlə mən xahiş edirəm yaxından çəkin. Bütün sənədlərim hamısı buradan bir dənə çəkin hamısını. Bax bu mənim deməli atamın şəhidlik kitabıdır. Bu atamdır. Bu qazetidir. Deməli bu jurnalıdır. Deməli bu mənim bütün sənədlərim bu bəyannamədir. Bəyannamələrdir, bax. Gəlinli, təzəndən mən sənətlərimi vurdurmuşam. Mənim Sahil Babayev, mənim hal-hazırda sənətlərim yerində, qanunla yerində olsa da, 15 gündən bir mənə müxtəlif yalandan bəhanələr edirlər. Nə Sabeci müdirinin də yanına gələndə mənə hədə qorxu gəlir. Ondan əvsələ bizə agresiv cavab verir, iki kəlmə onunla söz soruşmaq olmur, ya bizi hüquq mühafizə orqanlarından bizi hədələyəcəklər, ya agresiv cavab verəcək, elə bir sabiz bunun özününküdür.